İzləyəcəm. Hər vaxtınız xeyirli olsun. Təcili olaraq əlim yanında bir də həyət ev tapmışam sizə. İki otaq, tam dolu əşyalı əsas yol Bakı-Sumqayıt yolu. Ayaqqabı görürsüz, bəyəndim. Ayaqqabının düz arxasında. Keçək ətraflı tanış olaq. Tam təmirli. Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Təcili iki otaq əşyalı həyət evi tapmışam sizlərə. Tam təmirli magistral yola yaxın bir ərazi, kürsülü. Bax belə həyət hissəsi var. Sistemi kombili, oturub çay içməyə, paltar sərməyə üçün yeri var. Kürsülü tam təmirli. Gəl inşallah evlə ətraflı tanış olaq. Evin əsas giriş hissəsi burada yerləşir. Mətbəx tam bir dənə göstər. Əşyalıdır. Yalnız elektronika çıxacaq adam. Bax burada bir dolab var. Evin artıq əşyalarını yığmaq üçün. Hamam sanuzel göstər. Dəyərli izləyicilərimiz, tələsin. Qoşadaşla tikilib, tam təmirlidir. Evdə də nə görürsüz qalır. Bir dənə elektronika çıxacaq. Əsas yataq otağı sistemi kombidir, qoşadaşla tikilib, tam təmirlidir. Qiymət də bal 45 min manata sistemi kombi. Bir dənə belə qonaq otağımız, bir dənə gəl buradan da göstər. Bu elə belədir ya, bunu elə belə qoyublar. Bir də elə bilərsən evdə kombi yoxdur, sistemin kombidir. Dəyərli izləyicilər, qoşadaşla tikilib, qiymət bir sizə 45 min manata əşyalı, prospekt yola yaxın, dəyərli izləyicilər. Bakı-Sumqayıt yoluna yaxın bir ərazi. Səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Sağ olun, var olun.